sualtı verilişinin növbəti buraxılışını izləyirsiniz. Bugün biz Bakıdayıq. Görəsən, şəhər sakinləri sualtı verilişinin suallarını necə cavab verəcək? Elə isə getdik. Sən, Fətəli xan kimdir? Kubalı Fətəli xan verəm, Kubalı. Xan. Xanlığını yaradasını qoyam. Fətəli xan. Bəli. Malamı tarixdə keçmişdir Fətəli xanı. Xanlardan biri olub da, Azərbaycanın hökmdarlarından biri olub, səhv eləmirəmsə. Azərbaycan xanı məşhur, Quba xanı. Fətəli xan kimdir? Fətəli xan Xoyski. Fətəli xan. Azərbaycan xanı. Fətəli Azərbaycan xanı olmuşdu, Gəncə xanı olmuşdu. Gəncə xanı. Bəli. Tamam. Yox. Bəlkə fikirləşəsiniz. Maraqlıdır. Kim? Fətəli xan. Azərbaycan tarixindən kimsə? Xan olub. Haranın? Haranın. Kıko xan soğuğu. Şəki xanlığı. Salam. Fətəli xan kimdir? Fətəli xan dövlət başçımız olub. Baxdığımda Azərbaycanın ən tanınmış insanlardan biri. Fətəli xan kimdir? Başqa sual var yəni. Fətəli xan. Əslində Fətəli xan dediyimiz zaman iki xan yada düşür. Hansı ki, ilk növbədə bildiyimiz kimi Qubalı Fətəli xan, ikinci dəfə isə Urmiya xanı olan Fətəli xan Əfşar. Yəni, hansı ki, 18-ci əsrin ortalarında böyük bir xanlıq quran, güclü bir xanlıq quran, hansı ki, Azərbaycanı tam vahid bir halda birləşdirməyə çalışan xan olmuşdur Fətəli xan. Qeyd etməliyik ki, onun səyləri nəticəsində Azərbaycan şimal şərq torpaqları vahid bir hala gətirmişdir. Kim? Fətəli xan. Fətəli xanı mən bilirim anda. Fətəli xan. Fətəli xan. Azərbaycan çox gözəl bir insanı da, onları mən bilirim. Fətəli xan? Bəli. Hansı Qubal xan olan, yoxsa Xoyski? Fətəli xan. Bizim sərkərdə olubdur, bir də ki, xanlığın qlavnıdır. Fətəli xan Xoyski Azərbaycanın tanınmış məşhur mütəfəkkirlərindəndir. Haran xanlıqdır? Sizin ərazidir də, sizin canlıdır. Fətəli xan kimdir? Sağ ol, valla, mən bir şeylə soruşma, bilmirəm ki. Sağ ol, Fətəli xan kimdir? Necə? Fətəli xan. Tanımıram, valla. Fətəli xan kimdir? Fətəli xan, belə deyəndə... Yadımdan çıxdı. ADR-də olub da, yəni. Rusiyada desəm olar. Pravitisva ADR-də olub. Yəni, ADR-in yaradıcısından biriydi. Qobustan qayalarının üzərində hansı rəqsimiz təsvir olunmuşdur? Yallı rəqs. Yallı rəqs. Yallı rəqs. Qobustan qayalarının üzərində hansı rəqsimiz təsvir olunmuşdur? Dolya. Yalı. Qobustandakı şəkillər deməli, iftar icma quruluşundakı insanların ovdan sonra sevinərlə əks etdikləri şəkili əks etdirən bir nümunədir. O, yəqin ki, yalı olur. Ümumiyyətlə, Qobustan qayaları Azərbaycan mezolit dövrünə aid bir təsvirlər qeyd olunur. Və bizim çox qədim abidələrimizdən də bu, dediyimiz kimi də yallı rəqsi qeyd olunmuşdur. Qobustan qayalarının üzərində hansı rəqsimiz təsvir olunur? Deyə bilmərəm. Deyə bilmərəm. Ona görə gördümlə görmədim. Məncə hər şey var orada, adam da var. Rəqs olaraq. Rəqs olaraq. Yadından çıxır. Hansı rəsim? Rəqsimiz. Yallıdır yəni. Qobustan qayalarının üzərində hansı rəqsimiz təsvir olunur? Yallının rəsmi, sonra ov rəsimləri. Hansı rəsmimiz təsvir olunur? Rəqsimiz. Bəli. Qobustan qayalarının üzərində rəqsimiz yallı səhv eləmirəmsə olmalıdır. Baş o köynə əsrlərə aiddir, lakin üç əsrləri. Tunç dövrü dillərinin. Daşları. Həmin daşların üzərində hansı? İnsanların rəsimlərini həll çəkdirlər. Qobustan qayalarının üzərində hansı rəqsimiz təsvir olunur? Bilmirəm, başım çıxmaq istəyirəm.
Azərbaycanın ilk turizm və biznes kanalı hansı televiziyadır? Aynes deyə bilirəm. Kafkas TV. Oldu, çox sağ ol. Sağ ol. Bilirəm. Səfərimiz ya mədəniyyət ya da Aztəbə olmalıdır. Mədəniyyətdir. Azərbaycan televiziyası. Aztəbə. Hayır. Какой? Кавказ ТВ. Телевизия. Açığı yəqin ki Qafqaz TV. Bilmirəm. Televizora o qədər də baxan deyiləm. Ümumiyyətlə baxan deyiləm. İlk turizm. Turizm kanalı olduğunu ümumiyyətlə bilmirəm. Yəni bizə kanallar fikirləmişəm ya etat. Səsiyon olur ya da ki oxşu. Bir də musiqi kanalı var. Bir elə bilir. Qafqaz TV ola bilər. Qafqaz TV ola bilər, amma bir balaca onda rebranding olsa adında yaxşı olar ki, daha çox strateji siyasi yönündəşi adına görə. Qafqaz? Bəli. İlk turizm kanalı. Turizm nədir? Turizm, ATV olar yəqin ki. ATV. Azərbaycan dilində ən çox səhv yazılan söz hansıdır? Azərbaycan dilində ən çox səhv yazılan söz, bilmirəm. Azərbaycan dilində ən çox səhv yazılan söz hansısa sözdür? Bəli. Çox söz ola bilər. Azərbaycan dilində ən çox səhv yazılan söz hansı olar? Ən çox söz, hansı söz tanınmır, oxunmur, o səhv yazılır. Çox sağ olun, dayı. Tanınmır, oxunmur. Bizim Azərbaycan dilində bəzi sözlər var ki, düzgün tələffüz eləmirlər. Ən çox səhv yazılan? Çox söz səhv yazılır. Söz çox səhv, çox adam səhv yazılır onsuz da sözlər. Mənim yaralı yerim var, video. Yəni ki, videoda söz görürəm ki, öz elə adamlardan görürəm ki, yəni ki, nə bir adam yanıb tökülür ki, video deyil, o videodur. Bəlkə T-D hərfləri və yaxud da ona oxşar başqa P-P hərfləri olan bir sözlər ola bilər, ancaq dəyək deyə bilməyəcəm. Azərbaycan dilində ən çox səhv yazılan söz hansı sözdür? Hansı rayondur ki, həm də Azərbaycanın Qafqazın konservatoriyası sayılır? Hansı rayondur? Qafqazın konservatoriyası? Bəli. Bilmirəm. O hansı rayondur ki, Qafqazın konservatoriyası deyilir? Hansı rayondur? Tbilisi. Bizim? Bəli, bizim. Şuşa. Qafqazın konservatoriyası mən bildiyimə görə Şuşa olub. Həmişə Qarabağ, Üzeyir Hacıbəyovun yurdu, bizim yaddan çıxmaz məkanımız. Qarabağ olub. Çox sağ olun. Beləliklə, bugün də sualçı verilişinin sonuna çatdıq. Bizi Qafqaz TV saytından canlı olaraq izləyə, videolarımızı bəyənməyi unutmayın. Sağ olun, sağlıqla qalın.